ki, bu gün Azərbaycanın ən möhtəşəm günündən biridir, biz onu yaşayırıq. Bu gün Azərbaycanın çox böyük şairi, çox böyük yazıcısı, çox böyük söz adamı, fikir adamı Vahid Nəsib Sarı Hüseynoğlu'nun 85 yaşı tamam olur, yəni bu gün dünya gəlir. Yaxşı, xoş gəldi dünya. Vahid Nəsib haqqında biz indi məclis boyu danışacağıq. Biz bu qərara gəldik ki, 28 May Akademiyasında ustadın böyük tədbirini bu ürəyi Azərbaycan boyda olan adamların iştirakı ilə təşkil edir. Mən isə bilirəm ki, bu dəqiqə Azərbaycan ürəyi burada döyünür. Çünki Azərbaycanın bütün regionlarından burada düşünə bilən adamlar əyləşiblər, fikir adamlar əyləşiblər, söz adamlar əyləşiblər. Sənin müəllimə sözü ilə desək, onlar hamısı başqala olan adamlardır. Çünki onlar sözün düzünü deyən adamlardır, fikrin düzünü deyən adamlardır. Yəni bu istiqamətdə biz işlərimizi apardıq. Mən indi sözü Vahid Nəsibin özünə verəcəyəm. Mən çoxdan eşitdiyim yaddaşımda qalan şeirlərindən qoy bir ikisini desin, xeyir dua versin o şeirlərindən. Biz məclisini davam edirik və Vahid müəllim öz ürək sözlərində hansı istiqamətdə yekunlaşırsa o istiqamətdə deyə bilsin. Vahid müəllim buyurun söz sizindir. Məhəbbətiniz, səlahiyyətiniz mənim üçün ən böyük mükafatdır. Mübariz dediyinə görə bir başa şeir deyəcəm. Bu şeir birinci şeir mübariz dediyi mübarizin yaddaşında azmaz qalmış şeirin biraz da izahatını verəcəm. Bu şeiri ilk dəfə Türkiyədə Türk xalqlarının bayramı var idi. Ankara'da ilk dəfə Türk televiziyasından oxuyanda böyrümdəki Türk qızı Cəmilə Diktor, əslən Azərbaycanlı olan Yahya Başqaranın oğlanlarının uşağının birinin adı Azərdir, birinin iki Baycan. Onlar xalçaya toxdurub başları üstə vurublar. İndi həmən şeir oxuyacaq. Biz göz açıb ara gördük, bu aranı yara gördük. Yurdu iki para gördük, yarı Azər, yarı Baycan. Hər daşında bir ağı var, hər döşündə bir dağı var, hər yaşında bir yağı var, yara Azər, yara Baycan. Alınandan qaraları qurtarmır bəlaları, qürbət evdə balaları, biri Azər, biri Baycan. Neçə kəndi şəhri yarı, Araz adlı nəhri yarı, yarı, qan ağladı şəhri yarı, sazı Azər, tarı Baycan. Bu kontingenti yoldaşların içində sözləməyim biraz özümdən ağır qaldırmaq kimi bir şeydir. Amma hər bir halda az da olsa, çox da olsa öz ürəyimin tutumu boyucasında. Söz adamları zamanın söz sifarişidir. Bu dünyaya söz adamı kimi gəlmək, zamanı söz sifarişindən doğulanlardır, onlar sözlə yaşayanlardır. İnsanoğlu dünyaya gələndən bəri əbədiyyət üçün cəhd edib, çalışıb, vuruşub, bütün üsulları, mümkün olan bütün insana aid üsullardan istifadə edib, amma əbədiyyəti əldə edə bilmir. Bunun ən iqtidası başlayıb, belə deyək də, xalçılıqla, başqa mubiya icad eləməklə, nəsiyyilə, başqa vücuddan təzahür eləməklə. O çıxdı tibbi üsullara, dondurma üsulla gələcəkdə mövcud olub dirilməyinə, yaranmağına xidmət eləmək, o da mümkündür, mümkün olmuyor. İnsanı bu dünyada zaman sifarişindən, zamanı sosial sifarişindən yaşadan bir şey olur. Fəlsəfədə bir anlayış var, ən ömrü kategoriyalıydı. Zaman, mekan ve hərəkət. Qızıl boyunbağı tək, sonbaharın boynundan açılardı durmalar. Gəlin köşklərində yayrım ateşi kimi kəndimizin boynundan açılardı durmalar. Dönərdilər payızdan bahara gedən çığıra, oxuya oxuya, çığıra çığıra, vidadinin, vaqifin həzin misraları çək, bir səhv çəkib gedərdilər, nəğmələri yaza qədər yazaq deyə, lələk töküb gedərdilər. İndi hər payız ömrümə, günümə bir durna günü gəlir, onların başımızdan həssəs çala-çala, lələk sala-sala keçməsi yadıma düşür. Bir də şəhərdən gəlmiş bir qızın, kəndimizdən durna kimi köçməsi yatmaz.
Çok büyük bir yazının tam sembiyat ederim. Sembiyat adamlarına göre büyük yazının Belize'de şairin meclisinde iştirak edildi. Buna göre Sadık. Ben Vagif Mellim'im. Vagif Bey'in ilk kitabı bizim evde olup belki özünü yadırsam deyersen çepiş idi. Ha, şadlar. Gör ha. Bizim evde atam edebiyat mellimiydi, almış içeride. Allah rahmet. Bu bir. Sonra da ta onluğu ben adını çektiği, ben talep olunda sehvilememize çıkmıştı. Duruna günü. Resulü'nde Edebiyat İnsanat Gazetesi'nde. Sehv edemem ki. Azerbaycan jurnalında bir kitaplık rey yazmıştı. O da Koç Kerameli'di. Hadi dedim de Ceylan Söylü Koç Kerameli'di. Mezem mezesinden ta romanlarına kadar. Sonuncu romanında bak bu kişi gazette işte Mustafa Svayabrazlı diyor. Özüne məxsus adamdır. Onun etrafında her cür adamlar görmək olar. Zek, türmədən çıxan, akademik, profesör, tələbə, müəllim, ondan sonra ne bileyim, işçi, güçlü falan. Eserlerde de onların obrazlarını çok müharetle yaranıp. Oğlun evlat güzgüsüdür ana yüreği, oğluma müracaat. Ömürlere karşı ömür eyleme. Günahlardan kara kömür eyleme. Sonra da kara elle asıp körüyü yandırma, yanarsan bir ömür boyu. Ana yüreğini okuyanların durar arkasında oğlu dağlar. Ana yüreğini toplananların üstünde hemese bir bulut dağlar. Zaman yaşlarından elene karı, kara saçlarına elene karı. Bir cüt sırsıra tek asıp hörüyü dondurma, donarsan bir ömür boyu. Ana yüreğini okuyanların durar arkasında oğlu dağlar, ana yüreğine toplananların üstünde hemese bir bulut ağlar. İncinmeyecek ki, ben eğer desem ki, Vagif nesil benim büyük kardeşim. Demeli biz epizodik bir hadiseni yada salım. 1973 yılı Vagif benim yadımdadır bu hadise. Ben Azerbaycan jurnalına şiir aparmıştım. Şiir şöbəsinin müdürü, adını çəkmək istəmirəm. O qədər belə hoş, o qədər belə yüksək səviyyədə məni qarşıladı. Vaqif müəllim də kənarda heyrətlə baxırdı. Mən ilk dəfə baxdım, gördüm ki, bu Rusa oxşayan. Bütün, hətta qaşlarına qədər sap-sap. Bir adam da kənarda baxır, gülür. O tərifləyir, məni tərifləyir. O da kənarda baxır, gülür. Mən onun adını çəkmək istəmirəm. Biz çıxdı düşəndə mənə qayıt dedi ki, o yalan deyil, səni halladır. Ne şəkərsən? Bilmi sırasını da verəndir. Həmin adam məlumdur da kimdir? Mən o vaxtda mən Vagif müəllimi tanımışam. Yəni Vagif müəllimin böyüklüyü, Vagif müəllimin nəhəngliyi ondadır ki, Vagif müəllimin yaradıcılığı çox şaxəli olub Azərbaycan ədəbiyyatında. Yəni bu çox şaxəlilik əlbəttə onun istidadının parlaqlığından, onun təfəkkürünün böyüklüyündən, zənginliyindən xəbər verir. Mən çox da məsələn deyək ki, siz deyirsiniz, haradasa bəxti gətirib, haradasa bəxti gətirib. Mən Vagif müəllimi heç o yaşlıların içərisində bəxtsiz cavan hesab eləmirəm. Əslində, bəlkə də ən xoşbəxtdir Vagif müəllimdir. Çünki Vagif müəllim həm də o azad sözün qədri qiymətini bilən, onun kişiyində durmağı bacaran, özünü ifadə eləməyi bacaran, bütün formalarda heç kəsə ran olmayan, heç nəyə tabiq olmayan azad bizim nətən bir sənətkarımızdır. Çox. Adını çəkməyəcəm. Bir adamla möhkəm əldə yaxıydı, orada araladım, ondan sonra Vagif cəsarətli, döyüşdə də cəsarətli aldı. Eyni zamanda Vagif səmmi, yası kimi də səmmi, şair kimi də səmmi, rəy dolu, bəyək üçün Mustafa dedim. Ancaq bu günlərə baxmayaraq, bu səhər tezdən, Vagif Nəsibə mən bir şiir yazdım, təbrik elədim, şiiri internetdə var. İstəyirəm o şiirlə
sənətkarı təbrik edirəm. Eşk olsun. Kusurlar da olsa onu sonra düzəldəcəm. Birinci əl yazmasın. Bütün qıza, qış ağzına çilləyə şükür. Nə yaxşı beləcə hələyici gülər vardı nəsibin. Qoş Kərəm əlinin atına şükür. Üstad sözü gülər vardı nəsibin. Ocaq uzaq düşüb qərib düşəndən. Açsın gözlərə dərib düşəndən. Açsın yollara sərib düşəndən. Canda közü gülər vardı nəsibin. Sınmadı düz keçdi haqdan zamandan. Elə uzaq durdu pistən, yamandan. Şiyə ayaq verdi çəndə, dumanda. Neçə izi gülər vardı nəsibin. Sarı yapıncıdan kölgəsi düşəsin. Sarı Hüseyin olduğuna görə belə gedir. Sarı yapıncıdan kölgəsi düşər. Sığışmaz dillə də bölgəsi düşər. Hər kəsə bir miskal sözündən paybüşü tikəsi düşər. Dosta gözü gülər vardı nəsibin. Ya belə gözü var. Vətənə sevgidir, yaşadır onu. Sübhət danıcına daşıdır onu. Tanrı dağı qədər yaşıdır onu, yaşıdır onu. Ömrü yüzə gülər vardı nəsibin. Ömrü yüzə gülər vardı nəsibin. Mən Vaqif Nəsibi Azərbaycanda ən yaxşı, nəinki nəsir, nəinki roman, ən yaxşı cümlə yazan adam kimi tanıyıram. Çünki cümlə yaza bilməsən, böyük şeylər yaza bilməsən. Məsələn, Vaqif Nəsif vaxtı ilə 525-ci qəzetdə Əli Kərim haqqında bir xatirə yazırdı. Deyirdi ki, biz axır vaxtlar onunla vadə məsafəsinə qədər yaxınlaşmışdıq. Məsələn, belə cümlə. Dəhşətli cümlə. Vaqif Nəsibin başqa bir yazısında mən oxuyurdum ki, o Qazağın kəndlərinin birində ancaq tut ağacları əkirlər. Ora bir polis rəisi təyin edirlər. Bu qızlar tut yeməkdən, doşaq yeməkdən o qədər şirinləşmişdilər ki, bu qadın da başı, ağlını başından almışdılar. Polisin dayanı orada artıq. Mən hesab edirəm ki, o Bilal Nevçiliyində bir cümlə var ki, deyir ki, kızı vermədilər. Bütün boyunca qucaqlayıb başlayıb ağlamağa. Vaqif Nəsib şeirlərin birində itlərin Vaqif Nəsib adlı bir itlə söhbət edir. Və sonunda deyir ki, mən getdim boyat başımı düzəltməyə, bilmədim hara getdi itlərin Vaqif Nəsibi. Mən hesab edirəm ki, bu gözəl, dəhşətli bir şeydir. Hətta Vaqif Nəsib o vaxt dəb idi, şairlərin, yazıçıların rayonlara gedib orada peşman iş görüb, rayonkom katiblərinin adını köyünün əlaq qayda bilirlər. Deyir ki, maşın Zakatalaya doğru istiqamət götürmüşdü, baş məqalə şəkildə qabaqda mən oturmuşdum. Mən istab edirəm ki, cümlə möhtəşəm cümlədir. Başqa bir tərəfdən Vaqif Nəsibin ən yaxın dostlarından biri, Rafiq Çəkək Əminanla bu kişinin çoxlu zadları sərdiləşər olun. Onlar qarşılaşır bir dəfə, onun nəsə əsəbləşdi ki, boyu göyə soxun. Niyə göyə? Yerə yox. Deyir ki, yerdə bənövşəlikdir ondan da, olan bir ayıbdır. Ona görə boyu göyə soxun. Bir yer var, taşı, zəng eləyib də kimsə gəlməlidir, gecişir. Zəng eləyibdir ki, sən gələn oxşamısın, gələn oxşayırsan. Hesab edirəm, cümlə, nə qədər maraqlı cümlədir. Mən, bax, bu cümlələri yazmaqdan ötəri insan bir ömür lazımdır. Həkirəm vaxtı ilə deyirdi ki, mən 7 rəhlə yazırım. Mən hesab edirəm ki, Vaqif müəllim daha böyük rəhlərlə yazır, daha böyük çalarlarla yazır. Vaqif müəllim əsərlərinin oxuduqca adamın içərisində bir qəribə zatlar mənə gəlir. Boşluqlar, bayaq, Firuz müəllim çox gözəl idi. Vaqif müəllim o obrazlarında hər gün adama biz rast gələ bilirik. Akademiki var, Pirmeşki var, öbürləri var, öbürlər. Çünki bu görüb götürüb, onlardan durub oturub, həyatı yazır. Vaqif müəllimdə boğazdan yuxarı yazılan bir şey yoxdur, həyatı anlatmağa çalışır. İndi axırda adını deyib, o dimdikdən düşən adam məsələsini də Vaqif müəllim gözəl anlatmağa çalışır. Vaqif müəllimin hələ burada deyəcək bir kitabı çıxmışdı, Lalların Əli danışır. O Sultan Yusuf var idi, Lal idi, o şeylərdən gedirdi. Mən isə bilirəm ki, o Sultan Yusufun əl hərəkətləri ilə bağlı məsələləri var, Vaqif qədər daxından adam olmamışdı. Ustadla bizim xeyli sərgüdəşlərimizi də bir xilas edirik başqa yerlərdən. Axmaq adamları var da bizim başımıza oyun açanda ustadla qarşılaşdırmışıq, ustad bizim başımıza onu düzgün yollara gətirib, başqa işlər edirik. İnsanlara baxışda bir meyyarım var. İnsan nə qədər millətinə, dövlətinə bağlıdırsa, o qədər mən o adama qiymət verirəm.
O insan ola bilər ki, həyatda yazıcı ola bilər, fəhlə ola bilər, müəllim ola bilər, həkim ola bilər. Amma o nə dərəcədə dövlətinə, millətinə bağlıdırsa, o qədər mənim gözümdə ucu olan bir insandır. Siz 85 yaşlı əskər görmüşsünüzmü? O kişidir. O kimin əskəridir? O Atatürk'ün əskəridir. Məmməd Əmin Rəsulzadənin əskəridir. Və onun bu dərəcədə yaşaması və uzun müddətdə hələ yaşamağına çox böyük ümid edirəm. O yolda o kişini saxlayan. O kişi başa düşür ki, nə qədər ki dövlətimiz, millətimizin başında bu şeyləri var, bu qavqalar var, yaşamalıyam, yaratmalıyam. O da ona aparar. Bugün bizim əziz qardaşımız burada Vahid Toğuzlu'nun da 65 illiyi yubileyi dünən olub. Mən onu xüsusi, mən o kişi mənim dostumdur. Və burada olanların hamısıyla, yəni çox qəribə bir şeydir ki, bugün o kişinin 85 illiyin yubileyini keçirdən insanların hamısı dövlətçi millətli insanlardır. Fikir verirsiniz, burada bir başqası yoxdur. Bugün, məsəl üçün, çox təmtaraqlı bir yubileyi keçirdərdilər. Amma o təm tərəfdən üstün olmayacaqdır. Sadəcə bir, nə bilim, nəsə olacaqdır. Fikir verir, kimlər var burada? Bax, o, bax, yadda qalan şeylər budur. Ustadın yubileyini milləti sevən, dəridən, qabıqdan çıxan millət üçün olan bir kəslər yığışıblar və deyirlər, ustad, sənin biz yubileyi keçirməliyik. Bundan xoşbəxt nə ola bilər? Nəinki o yaltaqlarına, nə bilim nələrin toplaşıb boğazdan yuxarı dedikləri sözlər. Onlar bilirsən ki, artistlikdən başqa bir şeydir. Bugün mən gördüm ki, bütün söz deyənlərin hamısı boğazdan yuxarı yox, olanları dedi. İnsanın böyüdüyü odur ki, o olan ki var ki, onu deyir ha, onun o yaşadığı həyatdır. Bax, o gözəlliyidir. Ustad, sənlə bizi birləşdirən çox cəhətlər var, elə Vahidlə də. Sən bizim, mən dedim kimlərin əskərisən və mənim müqəddəs atamla da, Asif ata ilə da çox yaxın olmuşsan. Bax, bunlar hamısı bizi bir-birimizə bağlayan bir şeylərdir. Eşq olsun ustadımıza, ona böyük ömür və onu mən bilirəm ki, nə qədər yaşasa da o bugün 85 yaşında əskərdirsə, sabah 100 yaşında bir əskər kimi özünü cəmiyyətə nümunə kimi göstərə biləcək. Bax, o nümunələrin, Vaqif nəsibin simasında, misalında o nümunələrin şərəfinə qaldırırıq biz işinə. Mən özümə boz bildim ki, mən gəlim bura gəlim. Çünki Vaqif nəsib, Vaqif nəsibdir. Neçə illərdir, maşallah, 85 yaşı var. Qazalım o çətin vaxtlarına, əvvəlki vaxtlarda, sonraki vaxtlarda. Vaqif müəllim hamını ələk-bələ eləyibdir, ələkdən keçirib hamısını. Yaxşısını yaxşı, pisini pis. Və mən Vaqif müəllimi deyir, təbrik edir. Amma bir şərtdir ki, bizim indi ictimai birliyimiz var, orada məsələn, ayın 27-sində bizim illik hesabat oldu. Və Qazax rayon icra hakimiyyəti və bizim ictimai birlik həm bu yüzilliyədə həsr olunmuş konferans kimi, eyni zamanda da yeni hesabat kimi deyilir ona. Və orada da təxminən Mətə oradaydı, sən oradaydı mı? Oradaydı. Əminə gəlmişdir da sən? Daim. Yine toplandı. Burada bir başqa rayon olanlar da var, hamısı var, sənə qurban olunur. Bütün Azərbaycan olunur. Bəli, həqiqətən elədi. Amma bunun o vaxt yarandıqlar, Asla kəmərli, Allah rəhmət eləsin. O kəmərli cəmiyyət edir. Sonra bunu İsmail əmni, onun üstə dəyəri bunu keçiriblər. O hadisələ ki, ermənilər artıq hücum edirlər Qazaxa. Silah yox, heç də yox, əli alır. Bəli, çətin vaxt edir, ordu yox, heç də yox. Və onda bunu yaradırlar. Və ondan sonra rəhmətli bir dağıtın mənim orada rəhmətliyir. Biz onda orada olmuşuz. Allah rəhmət Zahid Qaralova bu instruktum vermişdi. Rövşən babalındır, oradaydı. Hamı ora girişirdi. Biri imkanlı adamlar, iş adamları var idi. Biri paltar alırdı oradakı həmin o
özünü müdafiə batalyonlarında bizim kəndin də üstündə var idi. Böyük bir. Təbii 50 nəfər idi bizim kənddə yığılmışdı.